Bismillahirrahmanirrahim. Qardaşlar soruşur ki, qadın xeylağını, qəbristanlığı ziyarət etmək, yaxud tək bir qəbri ziyarət etmək icazəlidirmi? Sualın cavabı belədir. İslam alimləri bu mövzuda ixtilaf ediblər. Bir qismi, umumən qadının qəbri ziyarət etməsini qadağan olduğunu deyir. Və dəlil olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisinə istinad edirlər. Hədisdə Rasulullah sallallahu aleyhi və səlləm deyir ki, Lə'anəllahu zəiratil qubur. Allah qəbirləri ziyarət edən qadınlara lənət etmişdir. Lakin digər İslam alimləri qadının qəbri ziyarət etməsinin icazəli olduğunu deyirlər. Və bunu da bir neçə hədislə əsaslandırırlar. Əvvəla qeyd edirlər ki, İslamın əvvəlində Peyğəmbər sallallahu aleyhi və səlləm ümumiyyətlə qəbir ziyarətini həm kişilərə, həm də qadınlara qadağan etmişdi. Hədisdə deyir ki, Kuntu nəhəytukum an ziyarətil qubur fəzuruhə. Mən sizə qəbir ziyarətini qadağan etmişdim. İndi isə sizə qəbirləri ziyarət etməyə icazə verirəm. Bu dəlili gətirərək qeyd edirlər ki, qadınlara qəbir ziyarətini qadağan olunması həmin Ərəfəyə, Məkkə dövrünə aiddir. Üstəlik, xüsusilə qeyd edirlər ki, sonradan Rasulullah sallallahu aleyhi və səlləm qəbir ziyarətini İzin verdikdə bu izin həm kişilərə, həm qadınlara aiddir. Çünki başqa bir hədisdə Rasulullah sallallahu aleyhi və səlləm deyir ki, İnne nisə şəqaiqi rəcəl, yəni kişilərə aid olan hökmlər qadınlara da aiddir. Həmçinin bu rəyi deyən alimlərin tutarlı dəlillərindən biri də budur ki, bir gecə Peyğəmbər sallallahu aleyhi və səlləm Bəqi qəbirstanlığını ziyarət etməyə gedir. Ayşə radiyallahu anh da xəlvətsə onun arxasınca qəbirstanlığa gəlir. Sonra da xəlvətsə geri dönür. Və Rasulullah sallallahu aleyhi və səlləm bundan xəbər tutduqda onun arxasınca gəlir, evə daxil olur və bundan xəbər tutur və Ayşə radiyallahu anh deyir ki, gedib Bəqi qəbirstanlığını ziyarət edib oradakılar üçün bağışlanma diləyə bilərsən. Ayşə radiyallahu anh da soruşur, ya Rasulullah, qəbirstanlığı ziyarət etdikdə necə dua edim? Nə deyim? Peyğəmbər sallallahu aleyhi və sələm də deyir, de, əssəlamu aleykum, dəra qavmi müminin, duanın axırına kim ona öyrədir, məşhur duadır. Müsəlman qalasında bu duanı tapa bilərsiniz. Və bu hədis dəlalət edir ki, qadın xeylağı, qəbirstanlığı ziyarət edib, oradakılar üçün dua edə bilər, özü üçün də axirəti yada sala bilər. Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə radiyallahu anhaya Mədinədə ikən, diqqət edin, Mədinədə ikən buna rüsxat verir. Həmçinin bu alimlərin istinad etdiyi dəlillərdən biri də budur ki, Məkkəyə gəldikdə Rasulullah sallallahu aleyhi və səlləm Ayşə radiyallahu anhəyə qardaşı Abdurrahmanın qəbrini ziyarət etməyə icazə verir. Bu da dəlildir. Həmçinin o alimlərin istinad etdiyi dəlillərdən biri də budur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir qadının qəbrin başında, yəni oğlunun qəbrinin başında durub ağladığını görür və ona səbr etməyi tövsiyə edir. Diqqət edin, qəbri ziyarət etməyə qadağan etmir, səbr etməyi tövsiyə edir. Bu dəlildir ki, qadın qəbri ziyarət edə bilər. O ki, qaldı söhbətimizin əvvəlində qeyd etdiyimiz hədisə, Allah qəbirləri ziyarət edən qadınlara lənət etmişdir hədisinə
Bir çox alimlər onu bu cür izah etmişdir. Qurtubi rahimehullah deyir ki, bu hədisdə qəsd edilən qəbr üstə nəfsini saxlaya bilməyən, özünü idarə edə bilməyən, Allaha qarşı nankor sözlər söyləyən, cahilliyə dövründə olan yaxacırmaq, saç yolmaq, nankor sözlər söyləmək və s. bu cür hərəkət edən qadınlara aiddir. Xülasə budur ki, əgər qadın qəbri ziyarət etdikdə həddi aşmayacaqsa, o zaman qəbri ziyarət edə bilər. Yəni, kişilər kimi qəbri ziyarət etməkdə məqsəd axirəti yada salmaqdırsa, ölən adam üçün dua etməkdirsə, onun üçün Allahdan bağışlanma diləməkdirsə, o zaman hökm kişilərə aid edildiyi kimi qadına da aid edilir. Yəni, onlara da icazə verilir. Yox, əgər həddi aşacaqsa, Allaha qarşı nalayiq sözlər söyləyəcəksə, qədərə qarşı nalayiq sözlər söyləyəcəksə, cahiliyyə dövründə olduğu kimi saç yolacaq, yaxacıracaq, üzünə vuracaq və s. hərəkətlərə yol verəcəksə, o zaman cümhurun, yəni əksər alimlərin rəyinə əsasən qadının qəbri ziyarət etməsi məkruhdur. Allahdan istəyimiz budur ki, Allah bizə haqqı haqq olaraq göstərsin və bizi haqq yola yönətsin.